yenə sevindiğin şeirindən qısa da olsa bir səsləndirək. Mən indi sizə Sevindi Nəsiboğlu'nun yazdığı Allah Türkiyə yar olsun şeirini səsləndirmək istəyirəm. Dünən Türkün gecəsi idi, hər gündə olduğu kimi. Bir millətin bir olmasın, dünən yenə sübut etdik. İgid əskər, möhkəm dayan, Sədər Toğrul nəvəsisən, Şəmistanın nəğməsisən, sən bir cavad, həm cavidsən, türklüyünü əməlində, silahında, həm sözündə, hər gün sübut eləyərsən, sən bir cənab leytinansan, ozanların saz sözüsən, çırpınan qara dənizsən, azadlığa çan türksən, haqqını qoruyan türksən, durub səndən ərildəsən, yeri, göyü titrədərsən, dreqoları, marquları qorxudarsan, parçalarsan, sən bir Cəfər Cabbarlısan, şu göy boya, göy moğuldan qalmış bir türk nişanı, sən bir Cəfər Cabbarlısan, moğuldan qalmış nişansan, bəxt yarın, şəhər yarın birləşdirdiyi torpaqsan, sən Altaysan, sən Bozqurtsan, düşmən qarşında nə edər? Sən ona təslim olmarsan, nəriltinlə yox edərsən, sən bir əskər Şəmistansan, öz nəğmənlə Ərtoğrulu yad edərsən və deyərsən, düşmənləri qəhr olsun, Allah Türkə yar olsun.